vaxtınız xeyir. Mən Səhibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın gecə və səhər bəzi yerlərdə çiskinli, gündüz isə arabir yağıntılı olacağı gözlənilir. Qərb küləyi gündüz, cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-5, gündüz 7-10 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədək isti, gündüz 6-11 dərəcə isti olacaq. Qarabağ bölgəsində bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 1-6 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 9-14 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-7, gündüz 10-15 dərəcə isti olacaq. Cənub bölgəmizdə yağıntılı hava olacaq, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var, duman olacaq. Mülayim şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-7, gündüz 8-13 dərəcə isti olacaq. Şimal bölgəsində bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 8-13 dərəcə isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-4, gündüz 7-9 dərəcə isti olacaq. Belə siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.